Yəqin ki, Elman Nəsirovun özü bu sualı tapmaq üçün xeyli baş sındırıb. Çünki bu sualı kəşf eləmək qabiliyyəti hər adamda ola bilməz. Azərbaycanda 9 fevral 2020-ci ildə növbədən kənar parlament seçkiləri keçiriləcək. Artıq bir sıra siyasi partiya bu seçkidə iştirak edəcəklərini bildirib. Bu partiyalardan biri də AK Partiyadır. Bu barədə AK Partiya başqanı Tural Abbaslı Kanal 13-ə müsahibəsi zamanı qeyd edib. O bildirir ki, AK Partiya yeni yarandığı üçün hər hansı bir səhv addımlar ata bilər, lakin 20-yə yaxın namizədlə növbədən kənar parlament seçkilərində iştirak edəcəklər. Biz AK Partiya olaraq bu barədə artıq məlumat yaymışıq. Yəni bizim ayın 7-si idarə heyətinin toplantısı oldu və bu məsələ hər tərəfli müzakirə olunub. Yəni boykot edənlər, boykot etməyənlər, boykotun belə deyək də müsbəti mənfisi və yaxud iştirakı müsbəti mənfisi bu məsələlər xırda detallarına qədər müzakirə elədi öz aramızda. Çünki yenə qeyd edirəm, biz yeni partiya olduğumuz üçün bizim bəzi partiyalardan fərqli olaraq səhv eləmək şanslarımız azdır, imkanlarımız azdır. Yəni biz maksimum çalışırıq ki, səhv az olsun. Çünki yeni partiya üçün, cəmiyyətə yeni təqdim olunan partiya üçün belə yanlışlıqlar daha böyük problemlər yaradır. Odur ki, biz qərar verdik ki, parlament seçkilərində iştirak eləyək. Həm bu dönəmdən istifadə edərək, yəni bu seçki mühitinin yaratdığı şəraitdən istifadə edərək partiyanın tanıtımı olsun, namizədlərin tanıtımı olsun, üzvlərin cəmiyyətə təqdim olsun, media ilə münasibətlərin daha da təkmilləşdirilməsi olsun, beynəlxalq əlaqələr istənilən belə deyək də rakusdan baxanda seçkilər çox mümbit şərait yaradır. Həm bu yaranan faydalardan istifadə eləmək üçün, həmçində biz yeni bir partiya kimi təbii ki, əsas hədəflərdən biri seçki vasitəsilə hakimiyyətə gəlməkdir, hakimiyyətə ələ almaqdır, iqtidara gəlməkdir. Odur ki, parlamentdə də təmsil olunmaq da bizim belə deyək əsas hədəflərimizdən biridir. Yəni, indi məsəl üçün bu dəfə biz çalışacağıq 20-25 civarında namizədlə təmsil olunaq AK Parti olaraq. Yəni, bu həm Bakını, həm regionları əhatə eləyəcək. İndi ən azı məsəl üçün 2 nəfər, 3 nəfər, 4 nəfər, yəni indi baxır o seçkiyə, o həmin namizədin aparacağı kampaniyaya düşsə nə ziyanı var ki? Yəni həm partiyanın büdcədən maliyyələşməsi təmin olunar, həm bizim imkanlarımız artar, əhali ilə ünsiyyət imkanlarımız artar, siyasi rıçaqlarımız artar və bundan istifadə eləyərək həm xalqın mövqeyini ifadə eləyərik, təmsil eləyərik, həmçində partiyanın siyasi mövqelərinin möhkəmlənməyinə belə deyək bir töhfə vermiş olaraq. Yapon deputatı Elman Nəsirov Kanal 13-ün müsahibəsi zamanı müxalifətə belə bir sual da ünvanladı ki, müxalifət baş sındırsın bu problemi, yəni bu sualı çözsün ki, niyə hər dəfə seçkilərdə Yeni Azərbaycan Partiyası uğur qazanır və xalq Yeni Azərbaycan Partiyasına bu qədər dəstək olur? Yəqin ki, Elman Nəsirovun özü bu sualı tapmaq üçün xeyli baş sındırıb. Çünki bu sualı kəşf eləmək qabiliyyəti hər adamda ola bilməz. Eyni zamanda Tural Abbaslı qeyd edir ki, Azərbaycanda nə qədər ki əflusular, Məzahir Pənahovlar, saxta bülleten atan müəllimlər varsa, 1000 ildə eyni hakimiyyət qala bilər. Yəni, bilirsiniz, Azərbaycanda nə qədər ki Məzahir Pənahov var, nə qədər ki saxta seçkilər var, nə qədər ki karusel var, nə qədər ki polis müdaxiləsi var seçkiyə, nə qədər ki, belə deyək də, o saxta bülleten atan müəllimlər var, əfruzlar var, 1000 ildə eyni hakimiyyət qala bilər. O məşhur əsərdə olduğu kimi deyir, nə qədər bu şah hakimiyyətdədirsə, mən sənə istənilən qədər viranlar, viranxanalar verə bilərəm. Eyni məntiqlə mən İlman bəyə təklif edirəm ki, bir baş sındırsın, düşünsün, görsün ki, Şimali Koreyada 40 ildən də artıq bu Kim, Çin, İn sülaləsi nə əzəb qalır. Yəni, demək ki, burada nəsə baş sındırmalı bir şey var. Yəni, bu adi məntiqdir.